El bilir ki sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən. Ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan. Azərbaycan xalqının ümumilli lideri, dahi şəxsiyyət, dünya şöhrətli siyasi xadim Heydər Əliyevin anadan olmasının 102-ci il dönümü tamam olur. Böyük və mənalı ömrünü xalqını Azərbaycanın möhkəmlənməsinə və yüksəlişinə həsr etmiş ulu öndər Heydər Əliyev özünü siyasi fəhmi və müdrikliyi ilə zəngin dövlətçilik məktəbi, yüksək idarəçilik ənənəsi yaratmış və ümumilli lider zirvəsinə yüksəlmişdir. 1923-cü il 10 may ümumilli lider Heydər Əliyevin doğum günüdür. Özünün dediği kimi Azərbaycanlı olmasıyla daim qürur duyan böyük şəxsiyyətin həyatının qırxıcı artıq bir dövrü ölkəmizin tərəqqisinin halinə apardığı mübarizəyə həsr olunub. Heydər Əlirzaoğlu Əliyev Naxçıvan şəhərində anadan olmuş, Naxçıvanda sadə bir ailədə dünyaya gələn bu böyük insanın siyasət olimpiyinə yolu tərəddüdlərindən, çətin sınaqlardan, aramsız mübarizələrdən keçib. Heydər Əliyevin adı Azərbaycan ümumi xalq bayram kimi qeyd olunur. Əlindən gələni xalqını etdi. Ağ cümlədən çıxarıb dünyadan getdi, qoymadı desinlər yolunu tutdu, ulu bir sərkərdə, ulu bir öndər. Sənin adınla bağlı bu xalqın hər zəfəri, qədəmin dəyər yerdən səhralarda cür açır, Hindistana çevrilir yurdun kəndən şəhəri. Sən elə bir zirvəsən, küləklər nə eləyəcək, dirənimiz bugünümüzsən, səninlədir gələcək. Nə qədər Azərbaycan, nə qədər bu millət var, Heydər xalqım deyəcək, xalq Heydər söyləyəcək. Əziz Heydər Əliyev, bizim böyük atamız, uşaqların babası, qadınsan xilaskarı, o and içli bayrağa, söz verdi insanlara, yağı düşmən əlindən, alacağız torpağı, o müqəddəs ocağı, Heydər baba qaldırdı səsimizi dünyada, Azərbaycan haqq səsi qoy tanısın dünyada. Tanrı sənə yetirir, Heydər kimi bir oğul, keşiyində dayanır, basılmaz igid olur. Damarında türk qanı, ahan Heydər özüdür, tüm türk dünyasında Atatürk də özüdür. Heydər Əlirzaoğlu Əliyev 1923-cü il mayın 10-da Azərbaycan Respublikasının Naxçıvan şəhərində anadan oldu. 1939-cu ildə Naxçıvan Pedaqoji Texnikumunu bitirdikdən sonra Azərbaycan Sənaye İnstitutunun indiki Azərbaycan Dövləti Neft və Sənaye Universiteti Mimarlıq Fakültəsinə daxil oldu. Lakin 2-ci Dünya Müharibəsinin başlaması ona təhsilini başa çatdırmağa imkan verməkdir. Ölçü olduk sən ağzına çatanda, bir əlin o, bir əlin su olurdu. Millət rahat xumarlanıb yatanda, yuxun bir an quş yuxusu olurdu. Vətənin hər qarışı, ona doğma diyardı. İllər idi qəlbində Şuşa həsrəti vardı. Kaş ulu öndərimiz bu gündə sağ olaydı. Zəfərin nömrəsini qoydu Heydər Əliyev. Azərbaycan adını, Azərbaycan xalqını dünyaya tanıdan Heydər atamız oldu. Sinəndə köz də yansa, dilində söz də yansa, qarşında kim yansa yaşı ey odlar yurdu. Keçsə aylar, keçsə illər, ürəklərdə qalacaqsan, arzuların içə yatıb, yaşayacaq Azərbaycan. Heydər ata, Heydər baba, unutmadıq, unutmayacaq. Heydər baba, bizimlə sən, biz isə səninlə. Hər an qəlbimizdəsən, səni çox-çox sevirik. Yüksəklərdən qaldırır, uçaş milli bayrağı. Sən bizi aşağıladın, vətənsevər olmalı. Azərbaycan adını, Azərbaycan xalqını dünyaya tanıtan Heydər atamız oldu. Sinəndə köz də yansa, dilində söz də yansa, qarşında kim dayansa, yaşa etiqar yurdu. Ulu öndər Heydər babam, yol göstərsən bizə, mən layiq olacağam ümumi liderimizə. Uşaqların gözündə hər ikisi əzizdir. Heydər bizim babamız, Zərifə nənəmizdir. Şirindir çölpələrin, dodağında nəğmə sən, kamalınla bir əsr, dillərdə əzbərsən. Vətənə bəxş ediblər, ilham kimi övladı, dünyanı heyran qoydu, onun şöhrətli adı. Vətənin ən çətin, ən ağır günlərində xalqının xilaskarı oldu Heydər Əliyev.
Müdrik siyasəti ilə xilas etdi ölkəni, güclü bir Azərbaycan qurdu Heydər Əliyev. Zəhməti ilə dirçətdiyi yurdunu, gücləndirdi yenilməyən ordunu, ödəyib kimin rəhbərin borcunu, ulu bir sərgərdə, ulu bir öndər. Bu idi məqsədi vətən ucalsın, oğulları düşmənləri dağlasın, analar gözünü sevinç ağlatsın, ulu bir sərgərdə, ulu bir öndər. Heykəlinə baxıram, rəhbər xəyala dalıb, çiçəklənən ölkəmiz ondan yadigar qalıb. Səsini dinləyəndə güc verir qolumuza, zəkası günəş kimi nur səpir yolumuza. Tanrı sənə getirir, Heydər kimi bu yolu, keşiyində dayanıb, başımız iki oldu. Damarında Türk kanını, axan Heydər özüdür, bütün Türk dünyasında Atatürklə özüdür. Nə qədər bu millət var, nə qədər Azərbaycan, Heydər xalq deyəcək, xalq Heydər söyləyəcək.